ABŞ-ın Azərbaycandakı səfiri o məlum müsahibəsində demişdi ki, Şuşaya hansısa kampaniyanın tərkibində iştirak etmək niyyəti ilə getmək fikri yoxdur. Və orada izah eləmişdi ki, artıq Mingəçevirdə olub, Lənkəranda olub, Şəkidə olub və başqa regionlarımızda da olacaq. Yəni orada artıq müsahibədə vurğulamışdı ki, yəni Şuşa da Mingəçevirin, Lənkəranın, Şəkinin biridir. Başqa cür ola bilməz. Bilirsiniz, Azərbaycan hakimiyyətinin bu siyasəti çox sərtdir. Güya ki, kimlərsə Şuşanı Azərbaycanın tərkibi kimi tanımır. Belə şey mi ola bilər? Kim bunu eləyə bilər ki? Rəsmən hamının zaten mövqeyi ortalıqdadır. Ermənistan özü artıq qəbul edir Şuşanın Azərbaycanın tərkibi olduğunu. Kim durub deyəcək ki, Şuşa Azərbaycanın tərkibi deyil? Yəni, bununla insanları manipulyasiya eləmək, insanları qərbə qarşı qaldırmaq çox yaramaz hərəkətlərdir və çox yaramaz mövqeylərdir. Əslində, Şuşa ilə bağlı, deməli, səfir mövqeyini çox acıq izah elədi ki, kampaniyanın elementi olmaq istəmirəm. Zatən bizim özümüzdə, biz azərbaycanlılarıq, bizim özümüzün bəzən, belə deyək də, xoşumuza gəlmir ki, həm Şuşa ilə bağlı, həm Qarabağla bağlı çox bəzən şitini çıxardılar o kampaniyaların. Hiss eləmirsiniz siz bunu? İndi bu başa düşülən məsələdir ki, xarici ölkənin səfiri də bu kampaniyanın elementi, tərkib hissəsi olmaq istəmir. Amma eyni zamanda burada bizim üçün çox yaxşı bir məqam, mesaj var. Deməli, Avropalılar, Amerikalılar bilirlər, görürlər ki, Azərbaycan hakimiyyəti öz manipulyasiyaları ilə, media üzərindəki nəzarətləri ilə, Azərbaycanda azad mətbuat yoxdur axı. İndi biz düzdür istifadə edirik sizin yaratdığınız bu imkanlardan, xaricdən yayılan internet televiziyalarına, amma bizim də etiraf edək ki, belə deyə, auditoriyamız məhduddur. Yüz minlərlə maraqlı insanlara çatdıra bilirik biz həqiqətləri, amma Azərbaycan 10 milyon insandır. Deməli, böyük əksəriyyət hökumətin bu informasiya manipulyasiyasının iştirakçısı olur. Yəni, onun təsiri altına düşür. Və onlar görürlər ki, Azərbaycan hakimiyyəti əslində qərblə konfrontasiya gedir, repressiyaya görə. Azərbaycan hakimiyyətindən nə tələb edirlər? Məhbusları azad elə. Hansı məhbusları? Azərbaycanlı məhbusları azad elə. Azərbaycan hakimiyyəti buna getmədiyinə görə qərblə konfrontasiyaya gedir. Amma Azərbaycan xalqının dəstəyini almaq və onları üstəlik də ABŞ və Avropaya qarşı yönləndirməkdən ötürü çox belə deyək, iğrənc bir yalan da böyrünə qoşurlar ki, bizim aramızdakı mübahisənin predmeti odur ki, bütün bu qərb quruluşları, ABŞ, Avropa İttifaqı, bizim Qarabağ savaşındakı qələbəmizi həzm eləmirlər. Baxın, bunu uşaqdan böyüyə bütün trollar, yandaşlar, hamısı bunu tutuquşu kimi təkrarlayırlar. Bizim qələbəmizi qəbul eləmirlər, ona görə də bu, deməli, bütün bu mübahisələr. Amma, axı, mən bunu zamanında tarixləri ilə izah eləmişəm. Məsələn, Avropa Parlamentinin Azərbaycanla bağlı ən sərt qərarlarından, qətnamələrindən biri 2023-cü il 13 sentyabr tarixlidir. Bizim Xan kəndindəki antiterror əməliyyatına vaxtı o qətnamədən 6 gün sonra. Yalanı görürsünüz. Həmin qətnaməsində Qubadibadoğlu və bütün siyasi məhbusların azad edilməsi ilə bağlı Azərbaycanın qarşısında çox sərt tələblər vardır. O cümlədən, bu məsələni də mən təkrar edirəm, ziyanı yoxdur. Hamı qoy bilsin. 2020-ci ildə biz torpaqlarımızın mütləq əksəriyyətini azad edəndən sonra 2021-ci ildə Avropa Birliyi bizə 2 milyard avro pul ayırıb. O pulu biz istifadə edə bilmədik. Çünki Azərbaycan hökuməti elə o vaxtdan Avropa İttifaqı ilə soyuq savaşdadır. Amma necə olur ki, bizim qələbəmizi həzm eləmirlər? Amma Azərbaycana o savaşdakı qələbədən sonra 2 milyard avroda pul ayırırlar. Olur belə şey, əziz həmvətənlər. Siz heç olmasa imkan verməyin, bilənlər bilməyənləri, Molla Nəsrəddin demişkən, məlumatlandırsın, bizim soydaşlarımız bu informasiya manipulyasiyasının qurbanı olmasınlar. Şər atırlar, açıq aşkar. Əlbəttə var orada müəyyən dairələr. Yəni, çox genişdir, orada çox hər cür adamlar, siyasətçilər var və ermən lobbisinin təsiri altında olanlar var, onların sözünü deyənlər var. Amma böyük mənada, bax o geniş, belə deyək, cəbhə ilə, Rusiya ilə mübarizə aparan o geopolitik birlik olan qərb ki var, ABŞ, Avropa İttifaqı, onlar dəyərlərin mübarizəsini aparırlar. Və onlar, əlbəttə ki, onların gözünün qabağında biz qalib gəldik. Onlar bizim qələbəmizə mani olmaq üçün nə edirlər ki? Heç nə eləmədilər. Heç o savaş günlərində yadınıza salın,
O 2-ci Qarabağ savaşı günlərində indiki təzyiqlər var idi Azərbaycan hökumətinə. Əgər bu Qarabağla bağlı olsaydı, indi elədiklərini o vaxt eləyərdilər də. Elədilərmi? Eləmədilər. Bu oldu çağırışlar. Azərbaycanı BMT Təhlükəsizlik Şurasına çıxarmaqdan ötürü. Qabağını kim aldı? Həmin Qərbin ən önəmli aktorlarından biri Böyük Britaniya. Amma indi Böyük Britaniyanın səfiri görün nə deyir? Azərbaycandakı repressiyalara açıq etiraz edir. Deməli ki, bu məsələ, əziz həmvətənlər, Qarabağın azad edilməsinə görə güya Azərbaycandan qisas almaq, o qələbəni gözü götürməmək məsələsi deyil. Manipulyasiya edirlər və bunu deməli ABŞ-da, Avropa İttifaqında başa düşür. İndi son vaxtlar çox düzgün olaraq elə addımlar atırlar ki, Azərbaycan hakimiyyətinin manipulyasiya imkanları aradan qalxsın. Və burada yaxşı məqam nədir? Deməli, həm ABŞ, həm Avropa İttifaqı izah eləyəcəm indi. Deməli, Azərbaycan hakimiyyəti ilə müəyyən bir gərginlikdən çəkinmirlər, amma Azərbaycan xalqını incitmək istəmirlər. Deməli, Azərbaycan hakimiyyətinə sözlərini açıq deyirlər. Baxın, səfirin sözünün birinci hissəsi kimə ünvanlanıb? Şuşa ilə bağlı, Şuşaya səfərlərdən, şov düzəldən kimdir? Azərbaycan hakimiyyəti. Açıq deyir ki, o şovunun tərkib hissəsi olmaq istəmirəm. Amma 2 gün sonra da Şuşaya gedir və Azərbaycan xalqına mesaj verir ki, siz narazı qalmayın, bizim Şuşa ilə bağlı bir sualımız, planımız yoxdur. Əlbəttə Şuşa Azərbaycanın ən əziz torpaqlarından biridir, ürəyinin özəyidir, mədəniyyət mərkəzidir və bütün başqa bölgələrə getdiyi kimi Şuşaya da gedəcək. Bizim başqa bölgələrə də gedəcəklər. Deməli, Azərbaycan hakimiyyətinin qarşısında sözlərini deyirlər, amma biz xalqı, Azərbaycan xalqını incitmək istəmirlər. Və mən niyə bunu cəm şəkildə deyirəm? Onu da izah edəcəm. Avropa İttifaqı da həmin jesti elədi əslində. Sonuncu qətnamələrində biz bu barədə danışmışdıq. Bilirsiniz nə edilər? Erməni, Ermənistan, Qarabağ adları çəkilmədi ümumiyyətlə. Heç bir kontekstdə. İndi əvvəllər olurdu qətnamənin, nə bilim, 5-7 bəndi bizim daxili işlərimizə həsr olunurdu. 1-2 bənddə həmin məsələlərdən danışırdılar. Baxdılar, gördülər ki, Azərbaycan hakimiyyəti bütün bu repressiyaları, sərbəst toplaşma azadlığının olmamağını, seçkilərin saxtalaşdırılmağını, vətəndaş cəmiyyətində divan tutulmasını, siyasi məhbus mövzularını keçir arxa plana, bir kəlmə orada nəsə varsa, Qarabağla bağlı, Ermənistanla bağlı, onu qabardır və Azərbaycan xalqını şantaj edir ki, məhz ermənipərəst mövqeydən bu qətnaməni qəbul ediblər. İndi nə oldu? Sonuncu qətnamədə dediyim kimi, Ermənistan, Qarabağ, erməni ifadələri ümumiyyətlə istifadə olunmaz. Bütün qətnamə Azərbaycanın 300 nəfərə qədər siyasi məhbusunun azad edilməsi tələbinə həzr olundu və bu tələb yerinə yetirilməyəcəksə sanksiyalar görüləcək addımlara həzr olundu. Bu da Avropa İttifaqı tərəfindən həmin o manipulyasiyanın nəzərə alınmağı idi. Azərbaycan hökumətinə bəhanə vermirlər ki, yığışdır o bəhanəni və biz xalqa mesaj verirlər ki, bizim davamız hökumətin dediyi kimi o Qarabağ torpaqlarının işğalından azad olunmasına görə qisas filan deyil. Bizim davamız Şuşanı güya Azərbaycan torpağı kimi tanımamaq söhbəti deyil. Bizim davamız siz Azərbaycanlıların o həbsxanalarda, məhbəslərdə məhv edilməməsi üçündür. Siz Azərbaycanlıların azad mediasının olması üçündür. Və bu tək bizə mi aiddir? Kimsə indi düşünə bilər ki, nə yaxşı bizi belə çox istəyirlər. Bizi bəlkə də çox istəmirlər, dəyərlərini çox istəyirlər. Və bütün dünyada bunu eləyirlər. Bütün dünyada. Ucqar Çinin sərhədindəki Myanmarda da eyni mövqeydədirlər. ABŞ-ın yaxınlığındakı Venezuela'da da eyni mövqeydədirlər. Afrikada da eyni mövqeydədirlər. İranda da eyni mövqeydədirlər. Belarusda da eyni mövqeydədirlər. Hər yerdə, harada despotlar, tiranlar, avtoritar rejimlər xalqları əzirsə, bugün həmin o demokratik ölkələr xalqların yanındadır. Azad mətbuatın yanındadır. Məhbəslərdə çürüdülən siyasi məhbusların yanındadır. Baxın, bu mənada ABŞ səfirinin verdiyi mesaj çox önəmlidir. Mənim bu günlərdə Avropa İttifaqının Bakıdakı səfiri ilə görüşüm isə ümumiyyətlə gündəmdəki bir məsələlərlə birbaşa bağlı deyil. Mən bunun altını xüsusi cızmaq istəyirəm ki, deməli, Azərbaycan hökumətinin Avropa İttifaqı ilə ABŞ-la münasibətlərinin necə olmağından asılı olmayaraq, yəni onların münasibəti yaxşı olanda da, pis olanda da, gərgin olanda da, xoş olanda da müxalifətlə onların diplomatik görüşləri hər zaman davam edir. Yəni buna bu cür baxmaq lazımdır ki,
qərb ölkələri bunu başa düşürlər ki, müxalifət hər bir ölkənin siyasi sisteminin tərkib hissəsidir, vacib hissəsidir. Necə iqtidarla fikir alış-verişi olur, eləcə də müxalifətlə bu məsələlər vaxtaşırı müzakirə olunur. Yəni bunun Azərbaycanla qərb arasındakı gərginliyə bir aidiyyəti yoxdur. Bunu xüsusi vurğulamaq istəyirəm. Biz nələri danışdıq? Əlbəttə çox şey danışdıq, amma biz ümumiyyətlə bunun qaydası belədir də. Diplomatik protokol belədir ki, bütün o diplomatik görüşləri xalqın qarşısında canlı yayımla açıb danışmaq olmaz ki. Amma mən ümumi şəkildə deyə bilərəm ki, sir də yoxdur əslində burada. Sir də yoxdur. Biz əlbəttə siyasi məhbuslardan danışdıq. Biz əlbəttə qarşıdan gələn parlament seçkilərinin demokratik keçirməsindən danışdıq. Biz sərbəst toplaşma azadlığından danışdıq. Biz Avropa İttifaqı ilə Azərbaycanın arasındakı münasibətlərdən danışdıq. Biz istəyirik ki, Azərbaycanla Avropa İttifaqının arasındakı münasibətlər dərinləşsin, yaxşılaşsın. Və yeri gəlmişkən, məsələn, mən bunu sizə açıq deyə bilərəm ki, mən Avropa İttifaqının səfirinə bu sualı verdim ki, Azərbaycan hakimiyyəti deyir ki, biz istəsək də bizi Avropa İttifaqına heç yaxın buraxan yoxdur. Orada islamofobiya var, filan fəsməkən. Mən bunu əlbəttə ki, bilirəm ki, yalandır, buna inanmıram. Amma dedim ki, Azərbaycan hakimiyyəti belə düşünür. Siz nə düşünürsünüz? O dedi ki, biz Azərbaycan xalqının seçimlərinə hörmət edirik. Azərbaycan xalqı özü ilə bağlı qərarları özü verməlidir. Və Azərbaycan xalqı hansı qərarı verərsə, biz onun qərarlarına hörmətlə yanaşacağıq. Aydın oldu mu, əziz həmvətənlər? Yəni, biz özümüz üçün bilməliyik ki, bunu artıq mən sizə deyirəm. Əgər Azərbaycan da islahatların önünü aça bilsə, xalq olaraq biz hamılıqla, tələblə, təkidlə, meydanlara çıxmaqla Azərbaycanda dəyişikliklərin önünü açsaq, o Avropa İttifaqının üzvülüyün kriteriyaları var, Kopenhagen kriteriyaları deyirlər. O kriteriyalara biz uyğunlaşsaq, nə deməkdir? Yəni, insan hüquqları bu ölkədə qorunsa, sərbəst toplaşma azadlığı olsa, seçkilər demokratik keçirilsə, azlıqların hüquqları təmin olunsa, çox partiyalı sistem formalaşsa və s. azad mətbuat olsa, o kriteriyalara biz uyğunlaşsa, əlbəttə ki, heç kim bizi sinəmizdən itələyəsi deyil. Biz də qonşularımız kimi, Gürcüstan kimi, Ermənistan kimi əvvəlcə Avropa İttifaqına namizəd statusaları, sonra biz hazır olanda başqaları kimi üzv də ola bilərik. Ona görə də biz bunu bilməliyik ki, əziz həmvətənlər, Azərbaycan hakimiyyətinin bu böhtanları, şantajları, zaten siz bunların necə yalancı olduğunu bilirsiniz. O cümlədən Avropa İttifaqı ilə münasibətlərlə bağlı dedikləri də yalandan başqa bir şey deyil. Biz özümüz ölkəmizdə o kriteriyaları bərqərar eləyə bilsək, ondan sonra bizə heç kim nə Avropa İttifaqına namizədlik üçün müraciət eləməyi qadağan eləməz, nə də bizim kriteriyaları təmin eləyəndən sonra üzvlüyümüzə heç kim mani olmaz. Lap tutaq ki, hansısa ölkələr mani olar, amma müəyyən danışıqların nəticəsində o maniyələr aşıla bilər. Ona görə də hesab edirəm ki, Azərbaycan xalqı özü siyasət səhnəsində olmalıdır. Özü taleyini müəyyənləşdirməlidir. O cümlədən perspektivində özü seçməlidir. Biz nə etməliyik? Rusiyanın yedəyində mi getməliyik? Avtoritar diktatura klublarının tərkib hissəsi mi olmalıyıq? Yoxsa Avropa İttifaqına can atıb biz də Gürcüstan kimi, Ermənistan kimi, başqaları kimi bu mütərəqqi, böyük və güclü birliyin tərkib hissəsi olmalıyıq? Bu barədə biz özümüz qərar verməliyik.